Bu samozvanyets atasından hakimiyyəti ələ keçirmiş Azərbaycanın qondarma prezidenti Rusiya agenti Nəvlimnə deyib ki, son 3 ildə işğaldan azad olunmuş torpaqları bərpa etmək üçün həmin torpaqlarda bərpa işləri görmək üçün 7 milyard dollar 7 milyard dollar pul xərclənib, vəsait xərclənib. 7 milyard dollara mən mən tək başıma Azərbaycanı yenidən quraram. Bütün ərazisi ilə birlikdə. O 7 milyardın 5 milyardını ailə oğurlayıb xarici banklara, xarici dövlətlərə xərcləyib. Bax budur sənin quldurluğun budur sənin ailənin azərbaycanına qarşı xəyanəti sizin işiniz ancaq bundan ibarətdir torpaqları geri qaytarmaq üçün 3000 üç azərbaycan oğlu öldürtdünüz bunun da məqsədi azərbaycanı əldə saxlamaq insanları qorxutmaq azərbaycan torpaqlarını öz ailə biznesi kimi öz ailə malınız kimi, sülalə malınız kimi əldə saxlamağıdır. Bax budur sizin bütün Azərbaycanın bəlası Əliyevlər, Paşayevlərdir və bu bu günün bəlası deyil. Son 30 ilin, hətta son 50-55 ilin bəlasıdır. Və bu belə davam edəcək nə qədər ki Azərbaycanda Bunların arxasını yalayan, dalını yalayan, minlerle, milyonlarla xəyanətkar, xain 5-3 manat üçün, bir qarın çörəyi üçün nəslin nəcavətini Əlipaşayevlərin ayaqları altına qoyub yaltaxlıq, naqislik, ləyaqətsizlik edənlər